Bakının Nəsimi rayonunda yol qəzası baş verib, hadisə Hüseyin Seyidzadə küçəsində qeydə alınıb, belə ki, ikiyə markalı minik avtomobili əks istiqamətdə hərəkətdə olan zaman sürücü qəfildən sükana nəzarət itirib. Nəticədə maşın qarşı yola keçərək xüsusi riskli xilas etmə xidmətinin avtomobilinə çırpılıb, qəza nəticəsində minik maşınında olan iki nəfər xəsarət alıb. Avtomobillərə ciddi ziyan dəyib. Hadisə yerinə polis və iki təcili yardım briqadası cəlb olunub. Yaralılara tibbi yardım göstərilib, hadisənin təfərrüatını Nəsimi rayon polis idarəsinin əməkdaşları araşdırır.